həkimlə səhv salma. Götür bu pulu. Buradan çıxıb düz gedirsən həkimə. Arşı, dəyməz. Elə şey eləmə, dəyməz valla. İndi özünü Cavidə sırmısan ki, bu evə çökəsən. Adı el aləmlə birdir, yanında da iki balası. Mən köhnə dostuma asfar edə. Deyir ki, Arşını oğluma almaq istəyirəm. Sən demirsən, qoy onda mən deyim. Mən